Salam əziz tələbələr. Bugün yenə də növbəti video dərsdə sizinlə mən riyazi analiz və funksiyalar nəzəriyyəsi kafedrasının dosenti Səfərli İlqar Seyfəddinoğludur. Bugünkü mövzumuz birinci növ əyri xətli inteqralın hesablanması, daha doğrusu inteqral anlayışı və onun hesablanması adlanır. Yenə də həmişə olduğu kimi dərsimizi plan əsasında qurmuşuq və burada əvvəlcə istiqamətli əyrilər, müsbət və mənfi istiqamətli konturlar, sonra birinci növ əyri xətli inteqralın tərifi, sonra birinci növ əyri xətli inteqralın xassələri, sonra hesablanması. Yayın hesablanmasında biz burada göründüyü kimi əyri tənliyi parametrik şəkildə verdikdə birinci növ əyri xətli inteqralın hesablanmasını öyrənirik. Sonra isə düzbucaqlı koordinatlarla verildikdə birinci növ əyri xətli inteqralın hesablanmasını öyrənib. Sonda birinci növ əyri xətli inteqralın tətbiqlərini veririk. Əvvəlcə qeyd etdiyim kimi istiqamətli əyrilər mənfi, müsbət və mənfi istiqamətli konturlar haqqında bəzi məlumatları verib. Tutaq ki, AB parçasında kəsilməyən X bərabərdir fi t, Y bərabərdir psi t və Z bərabərdir lambda t funksiyaları fəzada G bərabərdir AB əyrisini təyin edir. Yəni, X bərabərdir fi t, Y bərabərdir psi t, Z də bərabərdir lambda t şəklindədir. T hansı ki, AB parçasında qiymət alır, yəni AB parçasında dəyişir. Bu deməkdir ki, T parametrinin AB parçasındakı bütün qiymətlərində alınan X, Y, Z eyniliklə bərabərdir fi T, psi T, lambda T nöqtələr çoxluğu G əyrisini təşkil edir. Bir münasibəti G fəza əyrisinin parametrik tənliyi adlanır və bir tənlikləri G əyrisini təkcə nöqtələr çoxluğu kimi təyin etmir, həm də onun istiqamətini, yəni nöqtələrin əyri üzərində yerləşmə ardıcıllığını təyin edir. Parametrin A kiçik bərabərdir T1, o da ciddi kiçikdir T2, o da kiçik bərabərdir B qiymətləri verildikdə deyirlər ki, əyrinin Fi T2, Psi T2, Lyamda T2 nöqtəsi Fi T1, Psi T1, Lyamda T1 nöqtəsindən sonra gəlir. T parametri A-dan B-yə kimi bütün qiymətləri alaraq kəsilməz dəyişdikdə M bərabərdir Fi T, Psi T, Lyamda T nöqtəsi əyrinin başlanğıc A nöqtəsindən son B nöqtəsinə kimi bütün əyri üzrə hərəkət edir. Əyri üzərində T parametrinin artmasına uyğun olan istiqamət müsbət, azalmasına uyğun olan istiqamət isə mənfi hesab olunur. Bu halda parametrin T bərabərdir A qiymətində alınan A bərabərdir fi A, psi A, lambda A nöqtəsi əyrinin başlanğıc nöqtəsi, T bərabərdir B qiymətində alınan B bərabərdir fi B, psi B, lambda B nöqtəsi isə son uc nöqtəsi adlanır. Əyri üzərində ox işarəsi onun müsbət istiqamətini göstərir. Üzərində istiqamət təyin olunan əyriyə isə biz istiqamətlənmiş əyri deyəcəyik. Əyrinin başlanğıc A nöqtəsi və son B nöqtəsi üst-üstə düşdükdə həmin əyriyə qapalı əyri deyilir. Hamar vektor funksiya, yəni AB parçasında sıfıra çevrilməyən, kəsilməz törəməsi olan RT vektor funksiyası vasitəsilə göstərilən əyri isə hamar əyri adlanır. Tutaq ki, bizə verilən G əyrisi qapalı əyridir. Öz-özünü kəsməyən qapalı əyri kontur adlanır. Tutaq ki, G konturu sigma oblastının sərhədidir. Bu kontur üzrə iki istiqamət vardır. G konturu üzrə hərəkət etdikdə konturun əhatə etdiyi sigma oblastı solda qalarsa, onda həmin istiqamət müsbət, əks istiqaməti isə mənfi hesab olunur. Yəni, oblast sağda qalanda isə istiqamət mənfi hesab olunur. Müsbət istiqamətli konturu
G üstündə yuxarısında müsbət işarə yazırıq, G müsbət. Çox zaman sadəcə elə G-nin özü ilə işarə olunur. Mənfi istiqamətli kontur isə G üstü mənfi, yəni G-nin üstündə mənfi yazırıq, yəni istiqamətə görə ki, işarə edirik. İndi isə bunları öyrəndikdən sonra birinci növ əyrixətli inteqral mövzusu ilə tanış olaq. Tutaq ki, OXY müstəvisi üzərində yerləşən sonlu uzunluqlu G bərabərdir AB əyrisi və həmin əyri üzərində təyin olunmuş iki dəyişənli FXY funksiyası verilmişdir. G əyrisini A bərabər A0, A1, A2, nəhayət AM-1 və AM bərabərdir B nöqtələr vasitəsilə AK, AK plus 1, hansı ki K 0-dan M-1-ə kimi dəyişir kimi kiçik hissələrə bölək. G əyrisinin bir şəkilində bölgüsünü T ilə və bu bölgüdən alınan AK, AK plus 1 qövslərinin uzunluğunu isə delta LK ilə işarə edir. Alınan delta LK, K dəyişir 0-dan M-1-ə kimi ədədlərinin ən böyüyü T bölgüsünün parametri adlanır və lambda T ilə işarə olunur. Onda biz elə bu bölgünün parametri olan lambda T-ni sadəcə olaraq lambda bərabərdir lambda T, o da bərabərdir maksimum delta L0, delta L1 və nəhayət delta LN-1 kimi də yaza bilərik. Bölgüdən alınan kiçik hissələrin hər birinin üzərində bir ixtiyari MK bərabərdir MK, ksika eta K, K dəyişir 0-dan M-1-ə kimi nöqtəsi götürərək aşağıdakı kimi cəm düzəldirik ki, INT bərabərdir cəm K dəyişir 0-dan M-1-ə kimi F, eta K, ksika eta K vurulsun delta LK, yəni onu 2 ilə işarə eləmişik ki, 2 cəminə F funksiyasının G əyrisində və yaxud da elə G əyrisi üzərində inteqral cəmi deyilir və bu cəmin qiyməti G əyrisinin T bölgüsündən və ksika eta K nöqtələrinin seçilməsindən asılıdır. Onda biz birinci növ əyrixətli inteqral aşağıdakı kimi tərif verəcəyik ki, iki inteqral cəminin lambda T yaxınlaşır sıfır şərtində sonlu limiti varsa, həmin limitə verilmiş fxy funksiyasının g əyrisi üzrə birinci növ əyrixətli inteqralı deyilir və inteqral g üzrə fxy deyil ilə işarə olunur. Onda bu tərifi aşağıdakı kimi üç şəkildə yaza bilərik ki, g əyrisi üzrə fxy deyil bərabərdir, ab əyrisi üzrə fxy deyilə, o deyilə bərabərdir limit lambda yaxınlaşdıqda sıfıra cəm, K dəyişir 0-dan M-1-ə kimi F, ksika etk vurulsun delta LK ki, bunu da biz 3 ilə işarə eləmiş. Tərifdən aydın olur ki, birinci növ əyrixətli inteqralın qiyməti əyrinin istiqamətindən asılı deyildir. Yəni, AB əyrisi istiqamət adam B-yə və yaxud da B-A əyrisi istiqamət B-dən A-ya üzrə götürüldükdə bu inteqrallar bərabərdir. Yəni, 4 münasibət ödənir, hansı ki, AB üzrə inteqral fxy deyil, bərabər deyilə BA üzrə inteqral fxy deyilə. Doğrudan da bir bölgüsünü tərsinə nömrələsək və uyğun inteqral cəmi düzəltsək, onda yenə də 2 cəmini alırıq. Çünki AK, AK plus 1 qövsü ilə AK plus 1 AK qövsünün uzunluğu eyni ilə müsbət delta LK ədədidir. Buradan da 4 bərabərliyi alınır. Yəni, bu AB və BA əyriləri üzrə birinci növ əyrixətli inteqrallar bir-birinə bərabərdir. İndi isə biz birinci növ əyrixətli inteqralın xassələri ilə tanış olaq. Əyrixətli inteqralın əsas xassələri adi müəyyən inteqralın əsas xassələrinin analoqudur və biz burada onları isbatsız verəcəyik.
Əvvəlcə xassə biri söyləyək ki, bu xassə xəttilik xassəsi adlanır. AB əyrisi üzrə inteqrallanan fxy, şimdi burada biraz kısa yazmışıq, f və fxy, yəni fi funksiyalarının xətti kombinasiyası da həmin əyri üzrə inteqrallanandır və sabit liamda və mü ədədləri üçün AB əyrisi üzrə inteqral liamda fxy üstə gələk mü vurulsun fxy deyil, bərabərdir. Liamda vurulsun AB əyrisi üzrə inteqral fxy deyilə üstə gələk mü vurulsun AB əyrisi üzrə inteqral fxy deyil münasibəti, yəni bərabərliyi doğrudur. Aydındır ki, bu elə müəyyən inteqralın məlum xassəsinə oxşuyur. Yəni burada cəmin inteqralı elə inteqrallar cəminə bərabərdir və həmçinin sabit vurğu inteqral işarəsi xaricinə çıxarılır, çıxarmaq olar xassələri burada birləşdirilər elə xəttilik xassəsi kimi söylənir. Xassə 2 additivlik xassəsi adlanır ki, burada da deməli AB əyrisi AC və CB kimi iki hissələrdən iki hissədən ibarətdirsə və verilən fxy funksiyası həmin hissələr üzrə inteqrallanandırsa, onda AB əyrisi üzrə inteqral fxy deyil, yəni fxy funksiyasının birinci növ əyri xətli inteqralı elə bərabərdir AC üzrə inteqral fxy deyil, üstə gələk CB üzrə inteqral fxy deyil bərabərliyi doğrudur. Yəni AB qövsünü 2 hissəyə, 2 qövsə bölsək, onda 2 münasibətini yaza bilərik. Növbəti üçüncü xassəmiz monotonluq xassəsi adlanır ki, AB əyrisi üzrə inteqrallanan fxy və fxy funksiyaları üçün həmin əyrinin bütün nöqtələrində fxy kiçik bərabərdir, fxy bərabərsizlik ödənilərsə, onda onların inteqralları üçün də həmin bərabərsizlik ödənilir. Yəni, AB əyrisi üzrə İnteqral fxy deyil, kiçik bərabərdir AB əyrisi üzrə fxy deyilə. Yəni, funksiyalar arasındakı münasibət elə onun əyri xətli inteqral arasındakı münasibətlə eynidir. Yəni, işarə öz, yəni kiçik bərabərsə inteqralda da kiçik bərabərlik şərti ödənir. Xüsusi halda AB əyrisi üzərində İnteqrallanan fxy funksiyası üçün fxy böyük bərabərdir 0 olarsa, onda elə bu funksiyanın AB əyrisi üzrə birinci növ əyri xətli inteqralı da böyük bərabər 0 şərtini ödəyir ki, bunu da AB üzrə inteqral fxy deyil, böyük bərabərdir 0 şəklində yazmış oluruq. Növbəti xassəmiz mütləq qiymətin qiymətləndirilməsi adlanır ki, verilən 2 dəyişənli fxy funksiyası AB əyrisi üzrə inteqrallanandırsa, onda onun mütləq qiyməti də həmin əyri üzrə inteqrallanandır və AB əyrisi üzrə fxy, inteqral fxy deyilin mütləq qiyməti kiçik bərabərdir AB əyrisi üzrə inteqral mütləq qiymət fxy deyil bərabərsizliyi doğrudur. Növbəti 5-ci xassəmiz orta qiymət teoremi adlanır ki, f funksiyası AB əyrisi üzərində kəsilməyən olduqda həmin əyrinin də elə kiçik eta daxildir AB nöqtəsi var ki, bu zaman AB əyrisi üzrə inteqral fxy deyil, bərabərdir f kiçik eta vurulsun L bərabərliyi ödənir ki, burada L ilə AB əyrisinin uzunluğu işarə olunmuşdur. Növbəti mövzumuz birinci növ əyri xətli inteqralın hesablanması adlanır. Bunun üçün tutaq ki, OXY müstəvisi üzərində uzunluğu sonlu L ədədi olan AB əyrisi və bu əyrinin üzərində adam B-yə istiqamət təyin edilmişdir. Bu halda əyri üzərindəki ixtiyari MXY nöqtəsinin vəziyyəti
AM qövsünün el uzunluğu, yəni el bərabərdir uzunluq AM ilə tamamilə təyin edilir. Onda M nöqtəsinin X və Y koordinatları da L parametrinin funksiyası olur. Yəni X bərabərdir XL, Y bərabərdir YL, hansı ki L 0 L parçasında qiymətlər alır ki, bu da 1 ilə işarə eləmişik ki, bu bir tənliyi də AB əyrisinin parametrik tənliyidir. Bir tənliklərindən parametrin L bərabərdir 0 qiymətində A nöqtəsinin koordinatları, L bərabərdir L qiymətində isə B nöqtəsinin koordinatları alınır. Tutaq ki, fx-y funksiyası AB əyrisi üzərində təyin olunmuş kəsilməyən funksiyadır. Bu halda həmin funksiya 0 L parçasında L parametrinin mürəkkəb funksiyası olur ki, biz də bunu fx-y bərabərdir fxl, yl şəklində yaza bilirik. Tutaq ki, AB əyrisinin A bərabər A0, A1, A2, AM-1, AN o da bərabərdir B şəklində T bölgüsü aparılmış və bölgüdən alınan AK, AK plus 1 qövsləri üzərində ixtiyari MK, XK, ETK nöqtələri seçilmişdir. AK, K dəyişir 0-dan M-1-ə kimi bir nöqtəsinə parametrin uyğun olan qiymətini LK ilə işarə etsək, onda delta LK elə AK, AK plus 1-in uzunluğuna bərabərcə o da LK plus 1 minus LK kimi təyin olunur. AK, AK plus 1 qövsü üzərində seçilmiş MK, XK, ETK nöqtəsinə parametrin uyğun olan qiyməti TAUK olarsa, onda XK bərabərdir X TAUK, ETK bərabərdir Y TAUK, hansı ki TAUK LK-dan böyük bərabər, LK plus 1-dən kiçik bərabər şərtini ödür, münasibət alınır və bu halda FXY funksiyasının AB əyrisinin T bölgüsünə və seçilmiş MK nöqtələrinə uyğun olan inteqral cəmi göründüyü kimi cəm K dəyişir 0-dan M-1-ə kimi F, XK, ETK vurulsun delta LK, o da bərabərdir cəm K dəyişir 0-dan M-1-ə kimi F, X TAUK, Y TAUK, delta LK, yəni 3 münasibəti kimi yazılır. Bərabərliyin sağ tərəfindəki cəm İnteqral 0-dan elə fxl, yl deyil, müəyyən inteqralına uyğun olan inteqral cəmidir və buna görə də t bölgüsünün lambda bərabərdir lambda t parametrinin 0-a yaxınlaşması şərtində 3 bərabərliyində limitə keçdikdə AB əyrisi üzrə inteqral fxy deyil, bərabər olur inteqral 0-dan elə fxl, yl deyil, 4 bərabərliyə alınır. Fx-y funksiyası AB əyrisi üzərində və bir funksiyaları 0L parçasında kəsilməyən olduqda müəyyən inteqralın varlıq teoreminə görə inteqral 0-dan elə fxl, yl deyil inteqralı sonludur və buna görə də həmin şərtlər daxilində 4 bərabərliyinin sol tərəfindəki əyri xətli inteqralda sonludur və ya və 4 bərabərliyi ödənir. İndi isə biz əyrinin tənliyi parametrik və parametrik şəkildə və düzbucaqlı koordinatlarla verildikdə birinci növ əyri xətli inteqralın hesablanmasını öyrənəcəyik ki, AB inteqrama əyrisinin verilməsi üsulundan asılı olaraq İnteqral AB üzrə fxy deyil, bərabərdir inteqral 0-dan elə fxl, yl deyil, birinci növ əyri xətli inteqralının hesablanması üçün müxtəlif düsturlar almaq olar. Bunun üçün aşağıdakı hallara baxacaq biz. Tutaq ki, hamar AB əyrisi ixtiyari T parametrindən asılı olan x bərabərdir fi T, y bərabərdir psi T, hansı ki T, AB alfa beta parçasında qiymətlər alır, tənliklər vasitəsilə verilmişdir. Tutaq ki, T parametrinin alfadan beta-ya qədər artması əyrinin A-dan B-yə istiqamətinə uyğundur. Onda əyri qövsünün diferensialı olan DL
değil beraberdi çöç altında fiştirik yani finin töremesinin kvadratı üstüne gerek pisinin töremesinin kvadratları cemi bulsun D teçimi üç şeklinde olur ve bu halda bir beraberliğinin sağ tarafındaki müeyyen integralda değişenleri əvəz etsək əyriqətli integralın hesablanması üçün 4 şəklində, yəni integral AB əyrisi üzrə fx-y deyil, bərabərdir. İnteqral alfadan betdiyə f, fi, t, psi, t vurulsun kök altında finin törəməsinin kvadratı, üstə gələk psinin törəməsinin kvadratı vurulsun dt düsturunu alır. Aldığımız bu 4 bərabərliyi parametrik şəkildə verildikdə birinci növ əyriqətli integralın hesablanma düsturudur. Xüsusi halda AB əyrisinin tənliyi düzbucaqlı koordinatlar vasitəsilə verilərsə, yəni Y bərabərdir böyük Fx, X A'dan böyük bərabər B'dən kiçik, yəni X AB parçasında qiymətlər alırsa, yəni bu şəkildə verilərsə, X dəyişənini parametr hesab etməklə 4 düsturunu integral AB üzrə əyrisi üzrə fx-y deyil, bərabərdir adam b-yə integral fx, fx vurulsun, kök altında 1 plus f-dirik x-in kvadratı dx, yəni 5 şəkilində yazmaq olar. Yəni bu elə düzbucaqlı koordinatlarla verildikdə birinci növ əyriqətli integralın hesablanma düsturudur. Yəni bu 5 düsturu vasitəsilə birinci növ əyriqətli integralı hesablamaq olar. Həmçinin qeyd edək ki, AB əyrisi polyar koordinat sistemində R bərabərdir R fi, yəni fi alfadan betdəyə qədər qiymətlər alır tənliyi vasitəsilə verilmişdirsə, onda x bərabərdir R kosinus fi, y bərabərdir R sinus fi. Descartes və polyar koordinatında keçid düsturlarını nəzərə almaqla birinci növ əyriqətli inteqralı hesablamaq üçün aşağıdakı düsturu alırıq ki, AB əyrisi üzrə fx-y deyil, bərabərdir alfadan betdiyə f, r kosinus fi, r sinus fi vurulsun, kök altında r kvadratı fi üstə gəlinsin, r-in törəməsinin kvadratı d fi münasibətini alırıq ki, bu da xüsusi halda AB əyrisi polyar koordinat sistemində verildikdə, yəni bu düstur vasitəsilə birinci növ əyriqətli inteqralı hesablaya bilər. İndi isə mən sizə birinci növ əyriqətli inteqralın hesablanması üçün bir spesifik misal nümunəsi vermək istəyirəm. Tutaq ki, bizə verilən el əyrisi absisləri uyğun olaraq x bərabərdir 1 və x bərabərdir 2 olan nöqtələri birləşdirən y bərabərdir ln x funksiyasının qrafiki olarsa, deməli bu el əyrisi üzrə x kvadratı dl birinci növ əyriqətli inteqralı hesablamaq tələb olunur. Biz bu funksiyanın qrafikini elə göstərsək, onda aydındır ki, bunun qrafikini koordinat müstəvisi üzərində absisi 1 idi, biri də 2 idi. Onda belə bir əyri olacaq. Y bərabərdir ln x şəklində. Yəni bu inteqralı hesablamaq tələb olunur. Yəni birinci növ əyriqətli inteqralı. Bunun üçün biz indi burada ds də yaza bilərik, dl də, yəni o misalın verilməsindən asılıdır. Deməli əvvəlcə bu inteqralı hesablamaq üçün məlum olan elə bir şey aydın ki, bu düzbucaqlı koordinatlarla verilib. Onda biz verilən inteqralı
L eğri süzre x kvadratı değil beraberdi. Aydın ki sərhətlər 1'den 2'ye x kvadratı vurulsun. Bizim bu D'nin düzbucaqlı koordinatlarla verildiğinden bir üste gələk. Aydındır ki y bərabərdir ln x'in və burada elə bil ki y'in törəməsinin kvadratı dx şəklində yazırıq. Onda bu bərabər olur. İnteqral 1'den 2'yə x kvadratı vurulsun. Kök altında 1 plus ln x'in törəməsi bizə 1 bölə x verir. Onun da kvadratı olacaq. 1 bölünsün x'in kvadratı. Dx. Bu da bərabərdir. İnteqral 1'den 2'yə. Deməli, burada müəyyən sadələşmə aparsaq, qalır burada x, kök altında 1 plus x'in kvadratı dx. Bu da bərabərdir. X'i diferensial altına salsaq, deməli, qabığa yazıram 2'də 1, integral 1'den 2'yə. 1 plus x kvadratının üstü 2'də 1 d 1 plus x kvadratı. Bu da bərabərdir 2'də 1 vurulsun 1 plus x kvadratının üstü 2'də 3 bölünsün 2'də 3. Sərhət 1'den 2'ye. Bu da bərabərdir. Hesablasaq. Yani yuxarı hissəni pozum. Bərabərdir. Deməli 3'də 1. Vurulsun. 1 plus x kvadratı 2'də 3. Bu da sərhət 1'den 2. Bu da bərabərdir. Üçdə bir. Əvvəlcə yuxarı sərhədi qoysaq olur. Deməli, 5 kökdə 5, yəni 5 üstü 2'də 3 olur ki, bu da elə 5 kökdə 5, minus aşağı 1'i qoysaq yerinə 2 kökdə 2'yə bərabər olur. Bu da bizim yəni birinci növə hərəkətli inteqralın hesablanmasına aid misal nümunəmiz idi. Yəni, bu düzbucaqlı koordinatlarla verildikdə də, hərəkətli koordinatlarla verildikdə də misal nümunələrinə baxmaq olar. Yəni, elə bir çətinliyi yoxdur. İndi isə dərsimizə davam eləyək. İndi isə biz birinci növ hərəkətli inteqralın tətbiqlərini söyləyəcəyik ki, əgər hamar və ya hissə-hissə hamar maddi AB əyrisinin xətti sıxlığı kəsilməz, ρ bərabər ρ xy funksiyası vasitəsilə verilmişdirsə, onda AB əyrisinin M kütləsi M bərabərdir AB əyrisinə inteqral ρ xy deyil, əyri xətli inteqralı vasitəsilə hesablanır. Əgər kütlə AB əyrisi boyunca kəsilməz paylanmışdırsa və ρ bərabərdir ρ xy sıxlığına malikdirsə, onda əyrinin OX və OY koordinat oxlarına nəzərən statik momentlərini hesablamaq olar ki, bu statik momentlər də aşağıdakı düsturlarla təyin olunur ki, bunu oxlara, koordinat oxlarının işarələnməsinə uyğun olaraq
SX bərabər AB əyrisi üzrə Y vurulsun, Rho XY deyil. SY də bərabər AB əyrisi integral X vurulsun, Rho XY deyil kimi təyin etmək olar. AB əyrisinin koordinat oxlarına nəzərən ətalət momentləri isə uyğun olaraq aşağıdakı kimi tapılır. Və x bərabərdir AB əyrisi üzrə integral y kvadratı rho xy deyil və y bərabərdir AB əyrisi üzrə integral x kvadratı vurulsun rho xy deyil. Yəni üç düsturları vasitəsilə təyin olunur bu ətalət momentləri. Əyrinin ağırlıq mərkəzinin koordinatları isə 4 şəklində vermişik ki, xa, yəni ağırlıq mərkəzinin koordinatlarıdır. X, Y ilə işarə olunur. X ağırlıq, yəni bərabərdir S, Y, yəni statik moment bölünsün M kütülə. Y, A da bərabərdir S, X bölünsün M kimi hesablanır. Əgər 1 və 2 düsturlarını nəzərə alsaq, onda əyrinin ağırlıq mərkəzinin koordinatlarını aşağıdakı 5 düsturları şəkilində də yaza bilərik ki, X bərabərdir kəsrin sürətində AB əyrisi üzrə X, Rho XY deyil, bölünsün məxrəcdə AB əyrisi üzrə integral Rho XY deyilə və Y ağırlıq koordinatı isə uyğun olaraq sürətdə AB əyrisi üzrə Y, Rho XY deyil, məxrəcdə isə AB əyrisi üzrə Rho XY deyil nisbətləri kimi təyin olunur. Xüsusi halda, əgər verilmiş əyri bir cins olarsa, yəni onun sıxlığı sabit ədəddirsə, Rho XY bərabərdir, konstant münasibət ödənərsə, onda 5 düsturlarını bu 6 şəkilində daha sadə halda yazmaq olar ki, XA bərabərdir, sürətdə AB əyrisi üzrə X deyil, məxrəcdə AB əyrisi üzrə deyil, YA da bərabərdir, sürətdə kəsrin sürətində AB əyrisi üzrə Y deyil, məxrəcdə isə AB əyrisi üzrə elə deyil kimi yaza bilərik. Bununla da biz bugünkü video dərsimizi yekunlaşdırdıq. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərsdə görüşənə kimi. Sağ olun.